Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Quru qoşunlarının 2023-cü il üzrə döyüş hazırlığı planına uyğun olaraq atıcı silahlar və snayper tüfənglərindən atəş hazırlığı üzrə praktiki atış çalışmaları yerinə yetirilib. Bu barədə reporta Müdafiə Nazirliyindən məlumat verilib. Atışdan qabaq şəxsi heyətə təhlükəsizlik qaydaları çatdırılıb. Onların nəzəri biliklərini artırmaq məqsədi ilə məşğələlər keçirilib. Atışın şərtləri ilə tanış olduqdan sonra müxtəlif kateqoriyalardan olan hərbi qulluqçular təlim sahələrində silahların döyüşə hazır vəziyyətinə gətirilməsi və şərti düşmən hədəflərinin aşkar olunaraq məhv edilməsi üzrə tapşırıqları uğurla icra ediblər. Səhra şəraitlərində keçirilən təlim atış çalışmalarında əsas diqqət şəxsi heyətin düzgün nişan alma qaydalarına əməl etməklə hədəfləri dəqiq atəşlə məhv etmə qabiliyyətinin artırılmasına yönəldilib.